Deməli, baxacağımız test modelində ilk öncə sualımız belə ünvanlanmışdır. Uyğunsuzluğu müəyyən edin. Yəni, bizdən yanlış variant istəyir. A variantında göstərilir ki, ölkəmizdəki Azıq, Qobustan, Kültəpə, Göytəpə kimi abidələr dünya elm mərkəzlərində yaxşı tanınır. Bu ifadə doğru ifadədir və belə ki, nəinki Azərbaycan arxeoloqları, eyni zamanda dünya arxeoloqlarının da məhz bu ərazilərdə tədqiqatları mövcud olmuşdur, bugün də davam etməkdədir. Bu ifadə doğru ifadədir. B variantımıza göstərir ki, Azıxantrop dünyada 4-cü ən qədim tapıntıdır. Bəli, Azıxantrop dünyada 4-cü, keçmiş postsovet ölkələrində isə 1-ci ən qədim insan tapıntısı hesab edilir. E variantında göstərilir ki, Eneolit dövründə əmək alətləri əsasən daşdan hazırlanırdı. Bu da bizim doğru variantımızdır. Biz bilirik ki, Eneolit dövrü artıq insanların yeni bir metalla, yeni bir avadanlıqla, yəni mislə tanış olduğu bir dövrdür. Amma buna baxmayaraq biz qeyd edirik ki, mis kövrək olduğuna görə və daşı tamamilə sıxışdırıb aradan çıxarda bilmədi və Eneolit dövründə də əmək alətlərimiz əsasən aparıcı istifadə olunurdu daşdan. D variantında göstərilir ki, Naxçıvanda Şaxtaxta ərazisində Tunç dövrünə aid boyalı qablar tapılmışdır. Bu da doğru variantımızdır. Ümumiyyətlə, bu cümlə və bu ifadəni biz əsasən dərsliklərdə, şəkillərdə, xəritələrdə rast gəlirik və istifadə etdiyimiz dərsliklərin sadəcə içərisindəki materialları deyil, eyni zamanda oradakı şəkillərdə, sxemlərdə, xəritələrdə təsvir olunan informasiya və məlumatları da mənimsəməliyik, çünki testlərdə qarşımıza çıxır. E variantında göstərilir ki, Xocalıda Tunç dövrünə aid Akkad hökmdarının adı yazılmış mixi yazı tapılmışdır. Burada bizdə yanlışlıq Akkad ifadəsidir, çünki bu Assur hökmdarı olmalıdır. Yəni, bəli, Xocalıda son Tunç dövrünə aid Assur hökmdarı Adanirarinin adının yazıldığı muncuq tapılmışdır. Amma o Akkad hökmdarı deyil, bu səbəbdən də uyğunsuzluq, yəni yanlış variantımız Y variantıdır. Bir digər sualımıza